dənizə aparın uşaqlarınızı. Aparın. Qoymayın çimməyə. Ayaqlarını suva saldı, əllərini yudu, bəsdir. Meyxanaçı Ağa Mirzə valideynlərə çağırış edib, ifaçı video müraciət yayaraq dənizdə batanlardan danışıb. O valideynlərə deyib ki, övladlarınızı dənizə getməyə qoymayın. Allaha and olsun, nə göydə, nə yerdəyəm. Sizdən xahiş edirəm, xalqım, millətim, uşaqlarınızı dənizə aparmayın. Aparın, qoymayın çimməyə. Əllərin yudu, ayağını suya saldı, bəsdir. Ürəyim dözmür, nə qədər ölüm xəbəri olar. Hər birinizdən xahiş edirəm, pis oluram, nə qədər xəbərlər eşidirik. Uşaqlar, cavanlar, yaşlılar. Qırıldıq, getdik, ləzzətini qoyduq bir yana. Yoxdur, yoxdur, çimməyin, girməyin suya. O qədər xəbər alıram ki, ürəyim dözmür. Dedim, belə müraciət edim. Özünüz də getdiniz, nəzarət edin. Nə dənizə, nə kanala, nə gölə, nə uşaqlarınız, nə özünüz gedin. Dayanın kənarında, havasını alın, bəsdir. Elə pis olmuşam ki. Nə kanala, nə gölə, nə uşaqlarınız, nə özünüz gedin. Getdiniz də dayanın qırağında,